ses, var dövlət, pul para, heç kimə lazım olmayan saxta sevgi. Yoxsa təmiz, saf, xoşbəxtlik, soyuqda bir yerdə qucaqlaşıb isinmək, saf sevgi, kasıb sevgi, seç hansını istəyirsən. Axı, uşaqlar, mən... Axı... Qərar ver. Bağışla. Amma mənim seçimim var dövlətdir. Demək var dövlət, hə? Ay yazıq, sən nə gözləyirdin? Kasıb, gəl görürüm rövrəyim, hə? Kasıb, çəkinə başın yanına. Acından ölür gəl burada, hələ. Və saf sevgi. Lan nə saf sevgi, ay yazıq. Ürəyim ki, çatır, ürəyim ki. Əzəl deyəm azar, izlədim.